Qəbilə Atıcılıq Klubunun və Azərbaycan Atıcılıq Federasiyasının təşkilatçılığı, Milli Olimpiya Komitəsinin, Gənclər və İdman Nazirliyinin dəstəyi ilə keçirilən Atıcılıq üzrə Dünya Kubokları yarışları davam edir. Yarışlar qapalı və açıq komplekslərdə stent və güllə atıcılığı növləri üzrə keçirilir. Yarışların ilk günü stent və güllə atıcılığının 5 növü üzrə, yəni oğlanlar və qızlar arasında tüfəngdən 50 metr məsafəyə atəş açma, oğlanlar arasında tapancadan 25 metr məsafəyə atəş açma və qızlar arasında dairəvi stent, oğlanlar arasında qoşa səngər atıcılığı üzrə yarışların qalibləri məlum olub. Oğlanlar arasında yerə uzanaraq kiçik çaplı tüfənglərdən 50 metr məsafəyə atəş açma yarışında Hindistan idmançısı Subhankar Pranik birinci, qızlar arasında isə Qazaxıstan idmançısı Violetta Storostina birinci yerə sahib olublar. Həmin yarışda ümumi hesabdan Norveç, Rusiya və Hindistan komandaları müvafiq olaraq ilk üçlüyü də qərarlaşıb. Oğlanlar arasında 25 metr məsafəyə kiçik çaplı tapancadan atəş açma yarışında Hindistan idmançısı Sambuhaşı Zanzan birinci olub. Dairəvi stend atıcılığı yarışlarında isə Rusiyalı idmançı Alina Fazlyanova qızıl medal qazanıb. Bu yarışda ümumi hesabda Türkiyə, Çin və Rusiya komandaları müvafiq olaraq 1-3-cü yerlərə çıxıblar. Medalların ümumi sayına görə hazırda Hindistan komandası 7 medalla birinci, Çin idmançıları 5 medalla ikinci, Norveç təmsilçiləri 3 medalla üçüncü yerdədir. Yarışlardan sonra ilk 3 yeri tutan idmançıların və komandaların mükafatlandırılması mərasimi keçirilib. Qeyd edək ki, olimpiya atıcılıq növləri üzrə gənclər arasında Dünya Kubok uğrunda yarışlarda ölkəmizi 25 idmançı təmsil edir ki, onlardan 11-i stend atıcılığı, 14-ü isə güllə atıcılığı yarışlarında bacarığına nümayiş etdirir. Güllə atıcılığı üzrə yarışların 10 olimpiya növü üzrə, 2 qeyri-olimpiya növü üzrə, stend atıcılığı üzrə yarışlar isə 5 olimpiya növü üzrə keçirilməsi nəzərdə tutulur. Oğlanlar və qızlar dairəvi stend, səngər stend və qoşa səngər stend yarışlarında, eləcə də tapanca və tüfəngdən 10, 25 və 50 metr məsafəyə atəş açmaq yarışlarında bacarıqlarını nümayiş etdirəcəklər. Ümidlərimiz öz komandamıza da çox yüksəkdir. Gözləyirik ki, onlardan da böyük nəticələr əldə edə bilərik. Təbii ki, il boyu səylə idmançılarımız bu yarışlara hazırlaşıblar. Və düşünürəm ki, göstərilən ehtimalları da bu yarışda doğrulacaqlar. Havva Qurbanqızı İlham Əhmədov, Qəbələ.